Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistan ordusunun geniş miqyaslı təxribatı nəticəsində Azərbaycan Silahlı Qüvvələri Quru Qoşunlarının tabiliyində olan Komando Birliyinin hərbçisi Naxçıvanın Kəngərli rayonu Qıvraq qəsəbə sakini 1994-cü il təvəllüdlü Fərid Kəmaləddin oğlu Mehbaliyevin, Qəbələ rayonu Mıxlıqovaq kəndindən olan Mahi Babazadə Elşən sahib oğlunun, Kapitan Salih Qurbanovun, Naxçıvanın Şərur rayon Yengicə kənd sakini 1997-ci il təvəllüdlü hərbçi Əli Cavadoğlu Əliyevin, Qazax rayonu Darsalahlı kənd sakini Gizir Kərimov Azad Zakiroğlunun, Lerik rayon sakini 1995-ci il təvəllüdlü Sadıqov Şəmistanın və Qazax rayonu Kəmərli kənd sakini olan hərbçimiz Azər Məmmədovun şəhid olduğu bildirilir. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Fərid Kəmaləddin oğlu Mehbaliyevin Milli Məclisin deputatı Həmkarlar İttifaqının sədri Səttar Mühbaliyevin əmsi nəvəsi olduğu qeyd olunur. Allah şəhidlərimizə rəhmət eləsin. Bugün sentyabrın 13-də Prezident İlham Əliyev Ermənistan-Azərbaycan sərhədində Ermənistan törətdiyi təxribatla bağlı Azərbaycan Respublikası Silahlı Qüvvələrinin rəhbər heyətinin iştirakı ilə operativ müşavirə keçirib. Müşavirədə aidiyyəti üzrə məruzələr təqdim edilib, Ermənistan Silahlı Qüvvələrinin iki dövlətin sərhədində törətdiyi təxribatların qarşısının alındığı bütün müvafiq vəzifə və tapşırıqların yerinə yetirildiyi bildirilib. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin ötən gecə törətdiyi geniş miqyaslı təxribatla bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, sentyabrın 12-si gecə saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törətdiyi qeyd olunub. Azərbaycan Respublikasının Müdafiə Nazirliyindən verilən məlumata əsasən, Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında ərazinin dağlıq reliefi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqeləri arasında ərazilərin və təminat yollarının minalanmasını həyata keçirib. Ermənistan Silahlı Qüvvələri bununla yanaşı Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisindəki mövqeləri müxtəlif çaplı silahlar, o cümlədən minatanlardan intensiv atəşə tutub. Nəticədə silahlı qüvvələrimizin şəxsi heyəti arasında itkilər var. Hərbi infrastruktura ziyan dəyib. Ermənistan Silahlı Qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması, hərbi qulluqçularımızın, o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə döyüş toqquşmasının miqyasının genişləndirilməsinin qarşısı alınıb və Ermənistan Silahlı Qüvvələrinin atəş nöqtələrinin susdurulması istiqamətində Azərbaycan ordusunun bu istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülüb. Habelə Ermənistan tərəfindən güya Azərbaycan ordusunun mülki əhalini, obyektləri və infrastruktura hədəf alması barədə yayılan məlumatları həqiqəti əks etdirmir və Ermənistan tərəfinin yaydığı növbəti dezinformasiyadır deyə Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda deyilir. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Azərbaycan-Ermənistan sərhədində gərginliklə bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, 2022-ci il sentyabrın 13-ünə keçən gecə Ermənistanla Azərbaycan sərhədində ağır silahlar və PUA-ların tətbiqi ilə toqquşma baş verib. Nəticədə ölən və yaralananlar var. Biz güc tətbiqini qəbul edilməsi hesab edirik. Ziddiyyətlərin nizamlanması üçün Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 9 noyabr 2020-ci il, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli bəyanatlarında əksini tapmış razılaşmalardan müstəsna olaraq siyasi və diplomatik üsullardan istifadə edilməlidir. Bu il sentyabrın 13-də saat 9:00-dan etibarən təmas xəttində atəşkəs əldə edilməsində Rusiya Federasiyasının vasitəçilik səylərini yüksək qiymətləndiririk deyə bəyanatda qeyd edilib. Eyni zamanda Ermənistanın yardım üçün Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına müraciəti ilə bağlı Təşkilatın katibliyi KTMT-nin Birləşmiş Qərargahı ilə birlikdə yaranmış vəziyyətin nizamlanması üçün KTMT mexanizmlərinin aktivləşdirilməsi üzrə iş təşkil edib.
Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel Azərbaycan-Ermənistan sərhədindəki gərginliklə bağlı Twitterində paylaşım edib. Paylaşımında o, Prezident İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanla təmas halında olduğunu qeyd edib. Eyni zamanda yazıb ki, Ermənistan-Azərbaycan sərhədində döyüşlərin getməsi ilə bağlı xəbərlər son dərəcə narahat edicidir. Tam və davamlı atəşkəsə ehtiyac var. Sülh və sabitliyə alternativ yol yoxdur. Bunu təmin etmək üçün diplomatiyaya alternativ yoxdur, deyə o qeyd edib. Eyni zamanda Michel Josep Borrell, Avropa İttifaqının xüsusi nümayəndəsi Toyvuqlardan gərginliyin qarşısını almaq üçün Bakı və İrəvana səfər etməyi xahiş edib. Rusiyalı hərbi jurnalist Semyon Pigovun Telegram kanalında yaydığı məlumata görə, Azərbaycan-Ermənistan sərhəddində baş vermiş son toqquşmada 180 erməni hərbçisi öldürülüb, 50-dən çox isə yaralanıb. Pigov həmçinin Azərbaycan ordusu tərəfindən məhv edilən onlarla erməni hərbçinin döyüş meydanında qalmış cəsədlərinin video görüntülərini də yayıb. Bu arada xatırladaq ki, Semyon 2-ci Qarabağ müharibəsi zamanı Ermənistanı və Qarabağdakı erməni separatçılarını dəstək eləmək məqsədi ilə saxta xəbərlər yaymaqla tanınıb. Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dünya Miyatoviç vəkil Elçin Sadıqov və jurnalist Əvəz Zeynalanın həbsi ilə bağlı bəyanat verib. Bəyanatda deyilir ki, ötən şənbə günü Bakıda hüquq müdafiəçisi Elçin Sadıqov və onun müvəkkili jurnalist Əvəz Zeynalanın həbsi Azərbaycanda vətəndaş cəmiyyəti fəallarının və müstəqil media işçilərinin üzləşdiyi düşmən mühiti bir daha nümayiş etdirir. Cənab Sadıqov tanınmış hüquq müdafiəçisi və uzun illər Azərbaycanda onlar fəalı, müstəqil jurnalisti və müxalifət xadimini cəsarətlə müdafiə edən ofisimin tərəfdaşıdır. Təəssüf ki, o Azərbaycanda bir çox digər fəallar kimi qanuni insan haqları fəaliyyətinə görə davamlı təhdid və təqiblərə məruz qalıb. Əvəz Zeynalı isə müstəqil jurnalist kimi tanınır və tənqidi mövqeyinə görə hədə qorxu və məhkəmə təqiblərinə məruz qalıb. Komissar Azərbaycan hökumətini, Əvəz Zeynalını və Elçin Sadıqovu dərhal azad etməyə və onların hüquq və azadlıqlarına hörməti tam təmin etməyə çağırıb. Bu arada onu da bildirək ki, bugün jurnalist Əvəz Zeynalının apellyasiya məhkəməsi keçirilib. Məhkəmə Əvəz Zeynalının şikayətini təmin etməyib. Və sonunda sentyabrın 14-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Lakin gündüz bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 19-22, gündüz 25-29, Bakıda gecə 20-22, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək nisbi rütubət 60-65% olacaq. Azərbaycanın şimal və qərb rayonlarında sabah şimşək çaxacaq, arabir yağış yağacaq, gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək, havanın temperaturu gecə 18-22, gündüz 27-32, dağlarda gecə 6-10, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.